Hacı xəstəxanada olduğunda mənə yazmışdı və mən çox nigaran idim, çox narahat olmuşdum. Dedi ki, xəstəxanada olduqda biz onunla yazışırdıq. Mənə dedi ki, narahat olma, indi gəlirəm, gəlirəm rahat danışarıq. Mən də gözlədim onu, gəldi və gəldiyində çox bərk qucaqladım onu, çox narahat olmuşdum ona görə. Ümumiyyətlə, mən Hacıya hər zaman çox bağlı olmuşam və cüzi bir şey başına gəldiydə hər zaman çox narahat olurdum və bu dəfə də narahat oldum. Dedi ki, narahat olma, məndə bu kimi ağrılar keçmişdə də olub, buna oxşar ağrılar keçmişdə də olub. İnsanlar arasında bilinən ijoqa, yəni mədə ağrısı, elə hesab edirdi ki, ijoqası var, mədə ağrısı var. Həmin gecə çox söhbət elədi Hacı ilə, Allahla bağlı suallar verirdim ona, bir neçə mövzu haqqında danışdıq. Necəsə oldu, ölüm mövzusu açıldı. Mənə dedi ki, mənim üçün ölüm çox rahatdır. Biraz səccadə görə, dedi, narahat olaram. Mənim balaca qardaşım səccadə görə. Mən dərhal bildirmək istədim ki, mənim üçün bu, özüm üçün çox ağır olar. Dedi ki, bilirəm, təbii ki, ağır olar. Amma sizi bir qədər böyütmüşəm, yaşınız var. O isə hələ körpədir. Bir qədər belə baxdı, sonra dedi ki, amma ona da sən baxarsan da. Elədi mənə və həmin zamanda necəsə oldu, söhbətimiz yekunlaşdı. Digər görüşümüz mətbəxtə rastlaşdıq Hacı ilə. Mənə dedi ki, mənim üçün dua elə, bu ağrım keçsin, oruc tutmaq istəyirəm. Mən dərhal dedim ki, qurban olum, bəlkə bu ağrı ilə oruc tutmayasam. Dedi ki, yox, ağrı olsa tutmayacam, amma sən hər halda dua elə, ağrım keçsin, orucu tutum. Və son görüşümüz Hacı ilə və son görüşümüz Hacı ilə yenə də mətbəxtdə oldu. Mən su içməyə gəlmişdim. Artıq sübh azanına 10-15 dəqiqə qalmışdı. Gəldi məni, çox öpdü, qucaqladı və dedi ki, çox-çox ağıllısan, maşallah, çox ağıllısan. Belə dedi mənə, mən də onu bərk qucaqladım və bu da bizim Hacı ilə son görüşümüz idi. Ondan sonra mən öz otağıma, o isə dəstəmaz almağa getdi. Bu qədər.